hər şeyimi sənədlərim, bütün hər bir şeyimi batırıb edib içərdən. Bir dənə çöp çıxarda bilməm ki. Şəxsi sənədlərimə qədər, valideyn biletimə qədər hər şey içərdə batıb gedir. Ziyan malım vardır. Mal da ki, qardaş, tək mal deyil ki, içərdə bir 30 minlik malım vardır, 10 minlik dükkan remontu var, nə qədər banklarım var. Hamısından ondan tutuluyorum. Yangın bilinmir. Yəni, laf baş tərəfdən deyilənə görə, bazarın baş tərəfindən başlayıbdır. Heç nə, söndürə bilmədilər. Kül oldu, getdi hər şeyimizdə.